Əziz Laçınlar, əziz dostlar, ilk növbədə Laçınları şəhər günü münasibəti ilə ürəkdən təbrik edirəm. İlk dəfədir ki, Laçında şəhər günü keçirilir. Böyük təntənə ilə, böyük coşku ilə keçirilir. Bildiyiniz kimi, bir müddət bundan əvvəl mənim sərəncamımla azad edilmiş ərazilərdə şəhər günlərinin keçirilməsi haqqında qərar qəbul edilmişdir. Şəhər günləri təsis edilmişdir. Şəhər günləri şəhərlərimizin azad edilməsi günləridir. Laçın şəhəri isə 26 avqust tarixində tamamilə azad edilmişdir. İkinci Qarabağ müharibəsi nəticəsində 1 dekabr tarixində Laçın rayonu işğaldan azad edildi. Ancaq Laçın şəhəri və iki kənd, Zabux və Sus kəndləri bizim nəzarətimizdə deyildi. Ona görə ki, keçmiş Laçın dəhlizi bu şəhərdən, bu kəndlərdən keçir. Biz qısa müddət ərzində yeni yol çəkərək həm Laçına qayıtdıq, həm Zabux və Sus kəndlərinə qayıtdıq və bugün Zabuqlularla səhər mənim görüşüm olub. Onlar dünən axşam uzun fasilədən sonra, 31 ildən sonra öz doğma kəndlərinə qayıdıblar və artıq burada yaşayırlar. Laçınlar isə 28 may tarixindən etibarən artıq buradadırlar. Mayın 28-də müstəqillik günündə mən birinci qrup Laçınlara onların evlərinin açarlarını təqdim etdim və beləliklə Laçının dirçəliş dövrü başlamışdı. O vaxtdan bugünə qədər minə yaxın Laçın sakini şəhərdə məskunlaşmış və ilin sonuna qədər 900 ailə üçün evlər hazır olacaq.